Mən Azqabıl rayonunun Cilan sənəyində 5 ildir püskürmə sexində işləyirdim. Mən ailəliyəm, 3 dəvə körpə uşağım var, 2 qızım var, 1 oğlum var. Qızımın biri xəstədir, 50 ildir, 1-ci qrupdir. Yoldaşım işləmir, işsiz vəziyyətindədir, xəstə uşağıma baxır. Mən 2017-ci avqustun 18-ci uşağımın pirusu tutdu, xəstəliyi tutdu. Mən götürdüm, apardım Bakı şəhərinə, mən zavodda dayanmadım 2 yerimdə. Mən Bakı şəhərinə qayıtdım, xəstə uşağımın kağızını götürdüm, apardım zavoda. Getdim işimə, axıranda məni içəri bıraxmadı, dedi, ağacaqda ağacaq mənim səhər qoymur içəri. Dedim, niyə görə? Dedi ki, nə bilim valla. Mən çox gözlədim orada, zəng elədim Azər müəllimə ki, mən gəlmişəm, mənə deyib, dur orada gəlirəm. Mən çox gözlədim, bir saatdan sonra gəldi, mənə çağırdı kabinetdə, dedi, niyə qalmışsan? Dedim, bağışda üzr istəyirəm, bu səbəblə deyənmədim, xəstə uşağım ona görə deyənmədim. Mənə deyir ki, ərzə yazmasın, sən tırda boy ləkələyəcəm, hədə qorxu gəldi mənə. Mən peşman, mən ərzəmi yazdım, yazdırdı mənə məcbur. Mən çox yalvardım, xahiş elədim, yalvardım, başı odunum, ayağı odunum, bir səhv eləmişəm, bir qələt eləmişəm, dedi, mümkündür, səhv işdən çıxardıram mən. Peşman qayıtdım evə, qaynatam, 80 yaşlı qoca arvad, qoca kişi getdilər zavoda, ağacaca Azər müəllim qəbuluna girmək istəyirdi. Qoymurdular. Onu asfaltın qırağında qəbul elədilər, zavoddan çölə Azər müəllim. Çox yalvardı Azər müəllimə, dedi, mümkündür. Ged yezini işdən çıxarmışam, yezini deyən ki, buranı yoxunsun. Mən o adamı işə götürmürəm. Qaynatam, çox yalvardı, dedi, mümkündür. Dedi ki, xahiş elə, şahit eləyəcəm, canab biləcəm, Mehriban xanıma ki, məktub göndərəcəm ki, yezini işdən çıxar, heç nə üçünə çıxarmışsınız. Dedi ki, Azər dedi ki, geç kimə deyəsən de, mən heç kimlə qorxma, mənim güclü adamlarım var, mən heç kimlə qorxma. Peşman qayıtlar evə, indi canab prezident, Mehriban xanım, sizdən xahiş edirəm, məni heç nə üstünə çıxardıblar, sizdən xahiş edirəm ki, gedin araşdırın, mən orada işləyən adamlardan biriyəm, mən uşaqlardan da orada işləyənlərdən da maraqlana bilərsiniz, sizdən xahiş edirəm, işləyən adamdan başımı salırdım. Ailəmi, körp uşağıma görə başımı salıb işimi işləyirdim. Orada mənə heç nə üçün də çıxardılar, mənə Rəşad pulumu da verməyiblər. Oradan işdən çıxardanları Rəşadın verirlər, pulun verirlər, 3 ay, 4 ay, mənə heç nəyimi vermədilər. Mən, əgər mənə öz əlimlə yazsam, öz xahişimlə çıxsam, mən o başqa məsələ, mən Rəşad istəməzdim. Mənə heç nə üçün də səbəblərə görə mənə işdən azad ediblər mənə. Sizdən xahiş edirəm, oran Cilan Serimin rəhbəri Mirzə Emməliyim, mən o yaxşı tərəfləyirdim, yaxşı adam idi. Onun qrupası yığılıb ora, yığıb zavoda Cilan Serimin baş kəsirlər, fəhlələri incidirlər, maaşını kəsirlər. Orada Həsənov Xalid, onun diplomu yoxdur, o orada müdürün mavinidir. Nə də ola bilər ki, təzə girənlərin diplomu olanları fəhlə götürürlər orada, bu adamın diplomu yoxdur, fəhləşdirdi. 5 ildir mənə orada fəhləşdirdi bu adam. Sizdən xahiş edirəm dönə-dönə, komissiyaya göndərin, araşdırın orada, haqsızlığı baş alıb gedir. Fəhlələr incidirlər, fəhlələr zülüm verirlər, fəhlələr maaşını kəsirlər, fəhlələr incidirlər. Məni kimi günahsız insanları belənci işdən çıxardırlar heç nə üstündə. Sizdən xahiş edirəm ki, mənə Rəşadımı versinlər, vermirlərsə, mənə işimə, öz işimlə bərpa edəsin.